Xidmətlər bölgələrdə göstərilir. Asan xidmət artıq mərkəzlərin sayı 7-yə çatıb. 3 mərkəz də bu il açılacaq. Beləliklə, bölgələrdə 6 mərkəz, Bakıda 4. Gələcəkdə artıracaq onların sayını və 10 avtobus səyyar xidmət də göstərilir və bütün bölgələrdən asan xidmətlə bağlı çox müsbət məlumatlar gəlir. Korrupsiya və rüşvətxorluğa qarşı mübarizədə asan xidmət bir dönüş yaratdı. Ona görə bu sistemi bütün sahələrdə biz tətbiq etməliyik. Korrupsiya rüşvətxorluğa qarşı mübarizədə böyük uğurlar var. Beynəlxalq qurumlar da bunu qeyd edir, əhali də bunu yüksək qiymətləndirir, cəza tədbirləri, inzibati tədbirlər və sistem xarakterli islahatlar aparılır ki, bu bəlanı, bu yaranı biz aradan götürək.